Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Allah'ın salamı ve salatı olsun Muhammed'e ve onun paç ehli beytine. Bugünden itibaren bizler İslam'ın müqəddəs kitabı olan Qur'an-ı Kerim'də elm barəsində danışacaq. Yəni bu İslam'ın müqəddəs kitabı olan Qur'an-ı Kerim'də elmə verilən dəyər, elmin əhəmiyyəti, elmin üstünlüyü, alim və alimlərin sifətləri barəsində sizləvi bəhslər edəcək. Bu bəhslər nəticəsində Qur'an-ı Kerimin elmə verdiyi dəyər, elm əhlinə verdiyi dəyər daha yaxşı başa düşürüləcəkdir və daha yaxşı aydın olacaqdır. Ümumiyyətlə, əvvəldən ta qədim zamanlardan, yəni orta əsrlərdən bəri dinlərin elmlə əlaqələri, rabitələri barədə, dinlərlə elm arasında olan qarşılıqlı münasibətlər haqqında çoxlu bəhslər getmişdi. Məxsusən də orta əsrlərdən sonra bu məsələlər daha şiddətli bir surətdə, daha güclü bir formada öz əksini alimlərin, insanların söhbətlərində tapmışdı. Yəni, bildiyiniz kimi, İnkvizisiya məhkəməsindən sonra, hansı ki, Məsihiyyət elm əhlinə, elmə qarşı və özünün qəbul elədiyi və özünün dəyişməz olduğunu bildiyi, elm əsaslı olduğunu bildiyi bəzi məsələlərlə müxalifət edən alimlərə qarşı tutduğu şiddətli mövqeydən sonra dinlərlə elm arasında olan rabitə, dinlərin elmlə olan əlaqəsi barəsində çoxlu söhbətlər başladı getməyə. Belə suallar yaranırdı ki, görəsən, dinlər, elmlər, elmin əleyhinə çıxış eləyirlər. Görəsən, dində elmin əhəmiyyəti vardır ya yox? Görəsən, alimlərin mövqeyi dini kitablarda özünü necə tapmışdı? İnsanlar bir neçə qrupa bölündülər. Bəziləri bu cür fikirləşirdilər ki, dinlər elm əhlinin və elmin əksinədir. Və din, əgər bir nəfər əgər din alimidirsə, əgər bir nəfər dindardırsa, əgər bir nəfər dinin tərəfdarlarındandırsa, dindar bir insandırsa, həmən insan elmli insan ola bilməz. Həmən insan mütləq olaraq gərək elmin, elmi tərəqqinin, elmi inkişafın əleyhinə başlasın çıxış eləmək. Əgər bir insan dindardırsa, bu insan mütləq olaraq gərək elmi tərəqqidən, inkişafdan geri qalsın. Belə bir söhbətlər orta əsrlərdə çox öz əksini tapmışdı. Ondan sonra da müəyyən ictimaiyyətdə, müəyyən yerlərdə, müəyyən elmi məclislərdə alimlərin bəhsinə çevrilmişdi. Bizim başqa dinlərlə işimiz yox, məhz İslam dininin elmə verdiyi dəyər haqqında, İslam dininin müqəddəs kitabı olan Qur'an-ı Kerimin elmə və elm əhlinə verdiyi dəyər haqqında bu bəhslərdə danışacaq və bu bəhslərdən sonra elmin mövqeyyəti, elm əhlinin, alimlərin mövqeyyəti və ümumiyyətlə İslam dininin elmlə zidd olub olmamağı, ağıl və ağılın dəqiq qəbul elədiyi qanunlarla zidd olub olmamadığı daha yaxşı başa düşüləcəkdir. Və adətən də dinlə elmin ziddiyyəti fikrini qəbul eləyən və dinin elmi tərəqqi və inkişafın qarşısını almaq mövqeyindən çıxış etdiyini qəbul edən insanlar adətən Xristiyan dininin elmə və elm əhlinə verdiyi münasibət, onlara göstərdiyi münasibət, onlara verdiyi dəyər və əhəmiyyətin olmamağından çıxış edirlər. Yəni, orta əsrlərdə olan İnkvizisiya məhkəməsindən, hansı ki Məsihiyyət kütləvi surətdə elm əhlini qırırdı, alimləri odda yandırırdı, astırırdı, onlara qarşı çox şiddətli işgəncələr tətbiq eləyirdi. Bütün bunlar səbəb oldu ki, bir qrup insanlar fikirləşərlər ki, bu səbəb oldu ki, bir qrup insanlar fikirləşsinlər ki, din, bütün dinlər elmlərinə ziddiyyət təşkil edir. Ancaq
hər bir qəlbində az da olsa insaf olan şəxs Qur'an-ı Kerim'e, İslam'ın dini mətnlərinə müraciət eləsə, bunun belə olmadığını açıq-aşkar görəcəkdir. İslam dini elmi həddindən artıq böyük dəyər vermiş, alimi heç bir ideoloji məktəbin, heç bir fəlsəfi cərəyanın vermədiyi, qaldırmadığı məqamlara qaldırmış, onların vermədiyi əhəmiyyəti, dəyəri alimə vermişdir. Qur'an-ı Kerim və Allah Resulü və onun pak əhli beytinin hədislərində alimlər, onların yeri, onların xüsusiyyəti, elm əhlinin xüsusiyyəti, elmin sifətləri və bunu kimi digər müxtəlif elmə aid olan mövzular öz əksini tapmışdır. Qur'an-ı Kerimə görə din elmdən ayrı bir şey deyildir. Qur'an-ı Kerimə görə elmlə din eyni kökdəndir, eyni əsasdandır. Qur'an-ı Kerimə görə elmsiz dindarlığın dəyəri mənası yoxdur. İslam dininə görə ağıl haqqı batildən ayıran bir meyyardır. İslam dininə görə ağılın qidası elmdir və hər bir insan, hər bir mümin üçün, hər bir müsəlman üçün vacibdir ki, elm əhlindən olsun, elm öyrənsinlər, alimlərə ehtiram göstərsinlər və məşhur bir hədisdə buyurulduğu kimi, insan doğulandan ölənə qədər gələk elm öyrənsin və elm arxasınıza getsin. İslam dinində elmin üstünlüyü, elmin müxtəlif cəhətləri öz əksini tapmışdır. Digər tərəfdən də hər bir ağıllı, təfəkkürlü insan Qur'an-ı Kerimə, hədislərə insaf gözü ilə baxıb onları araşdırsa, bu dediklərimizin şahidi olacaqdır. İslam dini hətta etiqadi məsələlər, ondan başqa əməli məsələlərdə də elm əsasında öz etiqadını qurmağı, elm əsasında əməl etməyi öz tərəfdarlarına, müsəlmanlara vacib bilmişdir. Etiqadi məsələlər hər biri İslam dininə görə Qur'an-ı Kerim nöqteyi nəzərindən gərək elm əsasında qurulsun. Hər bir insan hansı bir məsələyə etiqad bəsləməmişdən əvvəl gərək həmən məsələnin ağılla və ağılın qəbul elədiyi hökmlərlə, məsələlərlə uyğun gəlib-gəlmədiyini dəqiqliklə araşdırmalıdır. İslam dininə görə, Quran nöqteyi nəzərinə görə etiqadi məsələlər elm, yəqin və bəsirət üzündən qəbul olunmalıdır. İslam dininə görə kör-körənə, elmi əsas olmayan heç bir etiqadi məsələlər qəbul oluna bilməz və əgər hər hansı bir insan elm əsasında olmayan bir məsələni etiqad kimi qəbul eləsə, Qur'an-ı Kerim belə insanların ahirətdə haqq hesaba çəkiləcəyinə və bu cür elmi əsası olmayan hansısa bir məsələni öz etiqadına çevirdiyinə görə ahirət günü sorğu-suala çəkiləcəyini buyurmuşdu. Bütün bunlardan sonra heç bir kəs İslam dininin elmlə ziddiyyət təşkil elədiyini deyə bilməz. Digər tərəfdən də əməl yönündən hər bir insana buyurub ki, əməl etməmişdən əvvəl də etdiyi əməl də elm əsasında olmalıdır, elm üzərində qurulmalıdır. Cəhalətdən qaynaqlanan dindarlığı, cəhalətdən qaynaqlanan əməli İslam dini, Qur'an-ı Kerim qəbul etməmişdi və belə bir əməlin Allaha yaxınlaşdırmaq əvəzini Allahdan uzaqlaşdıracağını buyurmuşdu. Hər bir müsəlman dinə gəlməmişdən əvvəl ağılla düşünür, təfəkkür edir. İslam dininin buyurduğu hökmləri ağılla araşdırır. Ondan sonra bu hökmləri ağıl süzgəcindən keçirəndən sonra qəbul edir. Bu dediyimiz söz Qur'an-ı Kerimin bütün insanlara dinə gəlməmişdən əvvəl verdiyi bir göstərişdir. Qur'an-ı Kerim əqilsiz təfəkkür olunmadan, elm əsasında olmadan dindarlığı və dini ayinləri, dini məsələləri qəbul etməyi düzgün bilməmişdi, icazəli bilməmişdi. Ona görə hər bir insan dinə gəlməmişdən əvvəl ağılla elm əsasında gəlməlidir. Bundan başqa bəzi məsələlərə, Qur'an-ı Kerimin əhəmiyyət verdiyi məsələlərə baxanda, biz elmin və ağılın əhəmiyyətinin bir daha bu dində nə qədər mühüm olduğunun şahidi oluruq.
Hər bir müctehid hansı bir məsələdə hökm verməmişdən əvvəl, hər hansı bir din alimi o məsələdə hökm verməmişdən əvvəl onun müraciət elədiyi bəzi qaynaqlar, mənbələr vardır. O qaynaqlardan, o mənbələrdən birini də Qur'an-ı Kerim və İslam dini ağlı tanıtdırmışdı. Yəni bir müctehid, bir İslam alimi hər hansı bir məsələdə İslamın fikrini, dinin fikrini bildirməmişdən əvvəl bir neçə dənə əsas mənbələrə və dinin dəyər verdiyi və mötəbər saydığı vəhi qaynaqlı olduğunu etiqad etdiyi bəzi mənbələrə müraciət eləməlidir. Onlardan biri Qur'an-ı Kerim, digəri Əhl-i Beyt imamlarının sünnəti və digəri də ağıldır. Qur'an-ı Kerim və Əhl-i Beyt imamlarının sünnəti hədislərinin yanında ağıl da öz yerini bir mənbə kimi almaqdadır. Yəni, hər bir müctehid, hər bir alim Qur'an-ı Kerimə verdiyi dəyər kimi, hədislərə verdiyi dəyər kimi və onlardan öz hökmlərində, öz məsələlərində istifadə etdiyi kimi ağıldan da istifadə eləməlidir. Və bundan başqa da hər bir müctehidin İctihad məqamına çatmamışdan əvvəl öyrəndiyi bəzi elmlərdə, bir neçə elmlər vardı. O elmlərdən biri də üsul elmidir. Üsul elmi bütün fikri fəsillərdə, bütün fikri bablarda keçərli olan ümumi əqli qayda qanunlardan, ümumi qayda qanunlardan danışır. Bu ümumi qayda qanunlar bütün əhkami məsələlərdə, bütün fikri məsələlərdə şamildir. Bütün fikri məsələlərə şamildir. Bu üsul elmində bəhs olunan bəhslərdən biri də təaruz bəhsidir. Təaruz bəhsində bir-birinə zid kimi görsənən bəzi məsələlərin həlli yolları, bu məsələlərin bir-birinə zid kimi görsənilən məsələlərin necə həll olunması, necə aydınlaşdırılması bəhs olunur. Burada bütün üsul alimlərinin qəbul elədiyi bir dənə yekdil fikir vardır. O yekdil fikir də bundan ibarətdir ki, heç vaxt ağılla dini hədislər, heç vaxt ağılla Qur'an-ı Kerim ayələri ziddiyyət təşkil eləyə bilməz. Yəni orada bu məsələ barəsində bütün üsul alimləri yekdilliklə fikrini, sözünü demişlər. Yəni ola bilsin ki, bir hədislə digər hədis bir-birinə zidd kimi görsənsin, ziddiyyət təşkil eləsin. Onda bunu araşdırırlar ki, hədisin biri ya zəif, sənədi zəifdir və ola bilsin ki, zahirən zid görsənir. Ancaq heç bir müctehid, heç bir din alimi gəlib bəhs eləməmişdi ki, ağılla hansı bir hədisin ziddiyyətindən, ağılla heç bir hədis zid olmadığını bütün hamı demişdi. Bu da onu göstərir ki, hər bir din alimi, hər bir dindar bir insan, hər bir mütəfəkkir İslam alimi dinin ruhunun ağıldan və elmdən ibarət olduğunu qəbul edir. Bu qəbul etmə əsasındadır ki, dinin ağılla heç vaxt zidd olmadığını, dinin ağılla heç vaxt ziddiyyət təşkil etmədiyi fikrini irəli sürür. Əgər dinin ağıl əsasında, elm əsasında olduğunu qəbul etməsəydi, onda bu yenə də bəhs eləyərdi ki, ağılla dinin ağılla dini məsələlərin bir-birinə ziddiyyətindən bəhs eləyərdi. Bundan başqa Qur'an-ı Kerimdə biz bundan başqa Qur'an-ı Kerimdə bəzi ayələrə də işarə edəcəyik ki, bu ayələrdə Qur'an-ı Kerimin elmə və elmin əhəmiyyətinə verdiyi dəyər daha da yaxşı başa düşüləcəkdir. İlk bəyan eləmək istədiyimiz ayə İsra surəsinin 36-cı ayəsidir. Əuzu billahi minəşşeytanirracim. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Lə təqfu mə leysə ləkə bihi ilmun. Bu ayədə Allah Taala hər bir insanlara, hər bir dindar insana elmi olmadığı, elmi əhatəsi olmadığı mövzulara girişməməyini, elmi əhatəsi olmadığı, elmi olmadığı mövzuları, istər etiqadi bir məsələ olsun, istər bir fikri bir məsələ olsun, onu qəbul etməməyi
emridir. Her bir fikri meselede de insan özü o meselenin derinliğine varabilmese bile bu ayet esasında Allah Teala Kur'an-ı Kerim hükmeliyor ki her bir dindar insan ağıl esasında, ağılın kanunları esasında bu ayeye göre her bir insan etimat elədiyi bir alimden ve onun elimli olduğuna şək şübhəsi olmadığı bir alimden itayet etməlidir, ondan fikri məsələləri qəbul etməlidir. Bu da özü də öz növbəsində elm əsasında əməl etməyə qayıdır. Baxmayaraq ki, o alimin dediyi məsələ barəsində dərin anlayışı biliyi olmasa da, ancaq elm əhlindən olduğuna görə, elm əhlindən işidib qəbul etdiyinə görə, bu əməli məsələnin özü də elm üzərində, elm əsasında əməl etməyə qayıdır. Digər ayələrdən biri də Həc surəsinin 71-ci ayəsidir. Əuzu billahi minəş şeytanir racim. Və ya'budun min dunillah ma lam yunzil bihi sultanan və ma leysa lahum bihi ilmun. Allah Teala bu ayədə müşrikləri, bütpərəsləri qınayır. Bütpərəsləri qınamağının səbəbi də odur ki, onlar Allah Taala'dan qeyrilərini ibadət edirlər. Allaha ibadət etmək lazım olduğu halda Allahdan qeyrilərinə ibadət və pərəstiş eləyirlər. Və Allah Taala da buyurur, məndən başqa ibadət etdiyiniz, pərəstiş etdiyiniz bütlər barəsində mən heç bir dəlil, heç bir bürhan siz üçün mən nazil etməmişəm. Sizin bu bütləri sitayiş etməyiniz elm əsasında deyildir. Sizin bu bütləri sitayiş etməyiniz bürhan dəlil əsasında deyildir. Və ona görə bürhan dəlil əsasında olmadığına görə Allah Taala müşrikləri etdiyi ibadət və pərəstişlərə görə qınamışdı. Əgər onlar elm əsasında, bürhan dəlil əsasında əməl etsəydilər, ibadətlərini, pərəstişlərini elm əsasında, bürhan əsasında, ağıl qanunları əsasında vursaydılar, onlar tək Allahdan ibadət eləyərdilər, tək Allahdan sitayiş eləyərdilər. Onların tək Allahdan sitayiş etməməsi, onların elm əsasında hökm etməməsinə qayıdır. Onların ağıl əsasında, ağılın insana ilham elədiyi məsələlər əsasında hökm etmədiyinə qayıdır, əməl etməmələrinə qayıdır. Həvai nəfs əsasında əməl etmələrinə qayıdır. Onlar əgər elm əsasında əməl etsəydilər, ağılın ilhamlarına qulaq assaydılar, pak fitrətinin səsinə qulaq assaydılar, onlar tək olan Allahdan itayət eləyərdilər. Bu ayədə Allah Taala ibadətlə, yəni übudiyyətlə elm arasında, ağıl arasında qarşılıqlı qırılmaz bir rabitənin olduğunu açıqlayır, işarə eləyir. Bundan başqa çoxlu bu mövzuda ayələr vardır ki, biz gələcək verilişlərimizdə, gələcək çəkilişlərdə onlara toxunacaq və bu ayələrin buyurmaq və bəyan eləmək istədiyi nöqtələri bacardığımız qədər tamaşaçıların nəzərinə çatdıracaq. Bundan sonraki digər silsiləvi bəhslərdə, hədislər işığında elm və elmin dinlə rabitəsi, alim və onun sifətləri haqqında da bəhslər gedəcəkdir. Bu görüşlər, bu bəhslər əsasında və bəhslərdən sonra tamaşaçılara və mühəqqiq və təhqiq edən insana aydın olacaqdır ki, elmlə İslam dininin arasında heç bir ziddiyyət yoxdur. İslam dini elm dinidir, ağıl dinidir. Bu dəfəki verilişimiz bura qədər. Allah amanında. Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu.